Mən Hacıbəyov Həyatlı Gələcək Kəsblər Loyihəsi boyunca Data Təlim Stansiyasını okub tükətdim. Hazırda operator montajör olub işləb gəlməkdəmən. Bu loyihə haqqıda məhəlləmizin göstərik təkçisindən işitib Data Təlim Stansiyasıya gəldim. Data Təlim Stansiyasıda köpləb bölümlərini örgəndim. Bu yerdə operatorlik və montajörlik haqqıda çukur bölümlərə egə oldum. Və hazırda viloyatımızın yetəkçi studiyalardan birədə işləb daromad artırmaqdaman. Özbekistan Respublikası da biz yaşlarga katta imkoniyatlar açılmoqda. Yaşlar İşlər Agentligiga bizga shunday imkoniyatlar yaratib berganiga minnatdorchilik bildiraman. Va kelajakda yurtimizga foydasi tegadigan loyihalarni qilib, bizga bildirilgan ishonchni oqlashga harakat qilaman.